İslam müminlere, Müslümanlara birbirimizi sevin demeyle kifayetlenmir. İslam buyurur, birbirimizi sevin, hem de bu muhabbeti izhar edin, birbirimize gösterin. Kur'an'da müminlerin münasibetinden danışarken meveddet kelimesi işlenir. Meveddet, muhabbetle farklı bir şeydi. Meveddet, zahire çıkan muhabbetti. Bir ruza verilen muhabbetti. Bir adam birine öz muhabbetini hansısa bir əməl vasitəsilə izhar edirsə, göstərirsə muhabbetini, ona deyirlər meveddet. Ona göre hadisler bize buyurur ki, birbirinize karşı muhabbetli olun, eyni zamanda bu muhabbetinizi dile getirin, deyin, əməllərinizle gösterin, birbirinizi sevdiğinizi əməllərlə zahirə çıxardın. Müslüman cəmiyyətinin en esas xüsusiyyətlerinden biri mehribancılıqdır. Yani Müslüman cəmiyyəti mehribancılıqla tanınır. Kur'an bu barədə buyurur, Ruhama ubeynahum. Müminler birbirine karşı mehribandır. Bu cəmiyyətlə ilk tanıştıqda onlarda mehribancılıq görünməlidir. Eğer belədirsə bu Müslüman cəmiyyətidir. Belə deyilsə adı Müslümandır. Müslümanların ilk əlaməti budur ki, birbirine karşı sonsuz dərəcədə mehribandılar. Məhəbbətlidirlər və bu məhəbbəti üzə çıxardılar. Bugün bəşər cəmiyyətinin, ümumiyyətlə insanlığın mehribancılığa ehtiyacı var. Mehribancılıq elə belə sıradan bir əxlaqi mövzu deyil, mühüm ictimai bəhslərdən biridir. Mən istəyirəm sizin diqqətinizi bu nöqtəyə cəlb eləyəm ki, siz bu məsələyə tək fərdi əxlaqi məsələ kimi yanaşmayasınız. Bu, olduqca mühüm ictimai məsələlərdən biridir. Cəmiyyətdə İctimai münasibətləri tənzimləyən ən əsas amillərdən biri mehribancılıqdır. Və bugün də insanlığın, bəşəriyyətin çatışmayan cəhəti budur. Qərb cəmiyyətlərində, müsəlman cəmiyyətlərində cəmaatın bir-birinə qarşı üzündə olan təbəssüm sizi aldatmasın. Həqiqi mehribancılıq bu deyil. O etiket xatirinə insanlar bir-birini təbəssümlə qarşılayırsa, bu o demək deyil ki, insanlıq mehribancılıq dərəcəsinə gəlib çatıb. Əslində bugün insanlığın ən əsas çatışmayan cəhəti budur ki, insanlar arasında mehribancılıq aradan gedib. Bu qədər dünyada qəddarlıq, cinayət görürük, haqların tapdalanmasını görürüksə, onun yeganə qaynağı cəmiyyətlərdə mehribanlığın olmamasıdır. Cəmiyyətlərdə mehribanlıq olmayanda bu qlobal mənada gəlir siyasi məsələlərə də təsir qoyur və odur ki, dünya meşə qanunları ilə idarə olunur. İnsanlarda mehribanlıq və mərhəmət hissi itdiyidə bu ictimai bir bəlaya çevrilir. Ona görə də mən diqqətinizi buna cəlb eləmək istəyirəm ki, bu cümə xütbəsinin mövzusu olaraq mənim nəzərimcə olduqca mühüm bir mövzudur. Müstəhəb bir mövzudur. Bizim çox ciddi ehtiyaclı olduğumuz məsələlərdən biridir. Din bizə tövsiyə edir ki, insanları sev və sevməklə də kifayətlənmə. Sevgindən, məhəbbətindən digər insanlar bəhrələnsinlər, faydalansınlar. Bu məhəbbət o zaman dəyərlidir ki, başqalarına fayda verir, yalnız qəlbdə deyil. Məhəbbət qəlbdə qalarsa, bu İslam bu cür məhəbbəti bəyənmir. İnsanlar bir-birini sevsin və məhəbbətdən faydalansın, həyat dünya cənnətə dönsün. İnsanlar bir-biri ilə davranışdan zövq alsın, nəinki bir-birini əsəbləşdirsinlər, əziyyətə salsınlar, bir-birinə qarşı bəd rəftar eləsinlər. Onda dünyanın həyatı da zindana çevrilir. Dəyərdən düşür insanlar üçün. Mehriban insan odur ki, insanlar onun məhəbbətindən faydalansınlar. Sevgisini ürəyində gizlin saxlamasın. Hədislərə və ayələrə baxın. Quran ayələrinə baxın. Müsəlman cəmiyyəti necə olar? Sonra özümüzlə müqayisə eləyə görərik ki, böyük bir uçurum var.